Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qeyd edək ki, 2023-cü il yanvarın 1-dən etibarən bütün növ pensiyalarda, müavinat və təqaüdlərdə artım olacağı ilə bağlı qərar qəbul olunub. Yeni qanun pensiyaların indeksləşdirilərək artırılmasında gələn ilin əvvəlindən bütün növ pensiyalara münasibətdə vahid, bərabər yanaşmaya keçidi təmin edir. Qulluq stajına görə əlavə alan pensiyacıların pensiyaları, əgər bu vaxta qədər onların işləmiş olduqları sahələrdə əmək haqqı artımı olduqda artırdısa, bundan sonra həmin pensiyalar da indeksləşdirilərək artırılacaq. Digər tərəfdən, xüsusi şərtlərlə pensiya alan şəxslərin pensiyalarına bu il üzrə hər ay ödənilən 10%, həmçinin ümumi əsaslarla pensiya alan şəxslərin pensiyalarına isə il ərzində ödənilən 200 manat maddi yardımın bir aya düşən məbləği 2023-cü il yanvarın 1-dən onların pensiyalarının tərkibinə daxil ediləcək.